Hamınıza salamlayıram və bu isti yay günlərində sizə soyuq şorba tərifi verirəm. Bu qatıq, xiyar, göyərtlərdən keçmiş şüt, nanə, bişmiş düyü, yumru düyünü bişiririk. İndi xiyarı rəndələyək. Göyərtinin çöplərini kəsib atırıq. Biz isə xırda-xırda doğrayırıq. Burda göyərtinin çox xırda doğranılması lazımdır, çünki biz onu bişirməyəcəyik tovina doğramacın arasında olan bir şorbadır. Doğradığımız toyun bir qırağı qoyaq. İndi qatığın üzərində olan bu qaymağı yığışdıraq, o bizə nar ağçılığı eləbilər. Yaxşıcı belə bankanın içində qarışdırıram ki, topalar olmasın, qəşəngcə açılsın. Qabımıza boşaldıram. Üzərinə bişirdiyim düyünü əlavə eləyirəm. Düylə qatığı qarışdırıram duz əlavə edirik. Duzu yaxşıca həll edirik qatıqla, düyünün arasında. Üzərinə rəndələdiyim fiqarı, güərtini əlavə edib qarışdırıram. İndidən hamınıza nuş olsun. Mən elə gəlir ki, xoşunuza gələcək, hazırlayacaqsınız və rəylərinizi mənə yazacaqsınız. Xanımlarımız, qızlarımız çox bacarıqlıdır və gündə bir şey icad eləyirlər. Bəlkə siz də elə bir şey hazırlayırsınız ki, onun ekranda göstərilməsini istəyirsiniz. Resepti göndərin, sizin adınızdan hazırlayaq və göstərək. İndi isə boş qava çəkirəm xörəyi və tamına baxacağam. Mmm Çox ləzzətlidir. Kanalımı bəyənirsinizsə abunə olub zəng işarəsinə basmağı unutmayın. Şərqəxaladan, Şərqənenədən bu günlük bu qədər. Gələn videolarda görüşmək üzrə. Xuda hafi.